Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə yeni bir iç otaqlı mənzil çəkib təqdim edirəm. Kupçalı mənzilli 112 kvadrat metr sahəsi var. Orijinal iç otaqdan ibarətdir. Şəxsi istifadə üçün təmir olunub. Qazı, su, işığı daimidir. 12 mərtəbəli tam yaşayışlı binanın 8-ci mərtəbəsində yerləşir. 2 lifti var, ikisi də işləyiş vəziyyətdədir. Giriş hissəsi, koridoru, geniş koridoru var. Hamam tualeti ayrı-ayrılıqda yerləşir. Xırdalan şəhərinin düz girişində yerləşir. Avtovağzal metrosuna marşruttan 5 dəqiqəlik məsafədə. 2 eyvanı var, yataq otağından və mətbəxtdən. Prospektə baxan böyük balkonu var. Burada isə yerləşir digər yataq otağı. Burada isə yerləşir mətbəx. Mətbəx mebeli və kombi qalacaq mənzildə. Qalan əşyalar çıxır. Qiymət 120 min manatdır. Əmlakçının telefon nömrəsini görürsünüz ekranda. Zəng vurub gəlib baxa bilərsiniz. Sağ olun.